Hörmətli müştərilər, bu gün sizlər üçün bina açılıqda, əsas yola yaxın, ideal, partlayış bir təqdimata gəlmişik. Ev möhtəşəm bir evdir, ana yola çox yaxındır. Məhəlləçi yol da asfalt yoldur. Bu məhəllədə şirin su da var, əz müştərilərimiz. Evimiz ideal, tam gözəl, keyfiyyətli, yüksək səviyyə ilə təmir olunub. Bura girişcimizdir. Maşın üçün ayrıca, giriş üçün ayrıca qapı qoyulub və evin ön hissəsində belə yaşılqlar yaradılıb üzsə təbii ağlay daşlar və qabantikdən istifadə olunub. Keçəcə təqdimata. Əziz müştərilər. Tam sarı kimi bir ev. Bax. Zəhmət olmasa bir dənə tam evin üz fasadını göstər. Çox gözəl, möhtəşəm. Sağ hissələrdə, sol hissələrdə yaşılıqlar yaradılıb. Evin hər tərəfinə məsafəsi var. Evin üz hissəsi parsof qolunub və bahalı rənglə və yan hissələrdə qabançıq daşlarından istifadə olunub. Sol tərəfdə pisetka hissəmiz yerləşir. Buranı görsə deyək. Əziz müştərilər, keyfiyyət axtaranlar, bahalı ev axtaranlar, bax bura siz istəyən evdir, əziz müştərilərimiz. Hər şey bahalı, yüksək keyfiyyətlə, zövqlə, hər şey ideal olub bu evdə, əziz müştərilərimiz. Evin sol tərəfində çox geniş bir məsafəsi var. Və kombi hissəmiz burada yerləşir. Kombi hissəmiz oradadır və kombi özü əlili kombidir. Normadan artıq qoyulub ki, ev rahat istilə təchiz olunsun. Evin arxa tərəfinə keçmə məsafəsi var və yan hissələr də belə evin üç fasad rənginə rənglənib və daşlarla döşənilib. Əziz izləyicilərimiz, evimiz ipotekaya tam yararlıdır. Onu da qeyd edim ki, kupçalı kupçalı, paket kupçalı bir evdir. Çəcə içəri təqdim edə. Onu da qeyd edim ki, mətbəx hissəyə içərədən pəçöldən də yol var və bu gördüyünüz şüşələr bahalı şüşələrdir. Həm pisetkamızın qırağı, həm də bu ön hissələ terrassiyələrimiz bahalı şüşələrdən təsils olunub. Çox əsərlə təqdimatdır. Sara kimi ev axtaranda ideal, çox gözəl, möhtəşəm. Həqiqətən bu təqdimatdan çox zövq qalır. Girək kimi geniş və çox iri bir koridor bizi qarşılayır. Girdiyimiz bu hissədə tam kərmoqranitlə döşənilib, yer istidpoldan ibarətdir. Girişin sağ tərəfində məzür istəyirəm, qonaq otaq yerləşir. Çox geniş 40 kvadrat. Demə olar evin boyunda bir qonaq otağı. Tavan hissəmizdə sadə üsulla təmir olunub və bahalı spotlardan istifadə olunub. Gördüyünüz bu işıqlar inşallah dəyişəcək, istəzsə zövqəyə uyğun ya da biz tərəfdən özümüz seçib qəşəng üsullara təsir eləyəcək. Və girən kimi bu hissədə, sağ hissəmizdə mətbəx yerləşir. Məfrat da eyni qayda istifoldan ibarətdir, yer çərmoqranətdir və kətan abələrlə təmir olunub. Gördüyünüz kimi hər şey burada idealdır. Məfratdan terrassa pəncərədə yol var. Və həyətə olan mənzərəmis. 1-ci mərtəbə, demək olar ki, hamısı istifoldan əzmüşdürlər. Və bu hissəmizdə ən əsas evin ən gözəl tərəfi bir də sanitar və sanitar qovşağıdır. Bunlara gördüyünüz kimi bahalı kermoqranatlardan və bahalı detallarla təmir olunub. Bura giriş razvoka hissəsidir. Burada da əlimats yer qoyulu və moayeda də quraşdırılıb. Keçək hamam hissəmizə. Bax bura çox geniş və həcmli bir hamam otağıdır. Bura da eyni qayda modernizlə təmir olunub. Bahalı, gördüyünüz kimi moaydadır tuş qabencin 2 oyulu və bahalı tuş gördünüz ki və eyni qayda pastanmaya və keyfiyyətdir. Şurkadan istifadə olunub. Və bura ayrıca ayaq yolu sanitar qovşağı bura da eyni üsulla təmir olunub və çox genişdir. Tavan hissəmizə podvestoydur. Əziz izləcilər. Bu evdə heç bir şey iqtisadi olunmayıb, çox yüksək keyfiyyətə tikilib. Gördüyünüz bu pilləkən hissəmiz mərmərdir, bahalı mərmər, təbii mərmərdir və bu şüşələr də gördüyünüz kimi, anlayışı olanlar bilər ki, bahalı materiallardır hamısı. Qalxıb ikinci mərtəbəmizə. Gördüyünüz bu hissənin aboy hissəsi tam işıqlı, ürəy açan və zövqlə təmir olunub. buyurun qalxan xara. Yuxarı. yuxarı hissədə qalxan kimi gördüyünüz kimi bura da çox idealdır. Yer bura laminat döşəmədir və bura da eyni qayda genişdir. Qalxan kimi sağ tərəfdə birinci yataq otağımız yerləşir. Bütün otaqlar genişdir. Əziz izləyicilər, burada gördüyünüz kimi çox yüksək zövqlə təmir olunub. Göz oxşuyan və göz yormayan bahalı aboylarla, kətan aboylarla təmir olunub və kombi sistemi, tam radiator sistemi quraşdırılıb. Keçək digər yataq otağımıza. Və bu hissədə də digər yataq otağı. Bütün otaqlarımız 15 kvadratdan yuxarıdır, ən balacısı 15 kvadratdır. Ya anlayış olanlar bilər ki, Bu bir total təqətlə evlər, axtaranlar, yataq otağı çox olan otaqlarda adətən otaqlar bəzən kiçik olur. Və bu hissədən yataq otağının birindən terrasa yol var. Buyurun. Burada da eyni qayda. Gördüyünüz kimi yüksək səviyyə təmir olunub. Və bahalı detallarla bu da həyətə olan mənzəramız. Və bütün ətraf hamısı yaşayışdır və açığı ən gözəl və bahalı məhəllələrin birində yerləşir bu ev. İnşallah yaxından tanış olsanız bütün keyfiyyəti gözünüzdə görəcəksiniz. Və digər yataq otaqlarına yaxınlaşaq. Quranda zəhmət olmasa gəliş bunu göstərin. Eyni qayda. Burada da çox zövqlü təmir olmuş, göz oxşayan aboylar və bahalı spotlar. Bütün otaqlara lüstr sistemi quraşdırılacaq. İnşallah növbəti çəkilişimiz olacaq. Oxuna mebelinə təchiz olacaq, bahalı. Və bildiyiniz brend mebellərlərlə, brend materiallarla, Lustino kimi hamsı qoyulacaq inşallah. Və digər 4-cü yataq otağı. Və bura da kiçikdir digərlərlə nisbətən bir az kiçik. Bu da 15 ən balacısı bura 15 kvadratdır. Və burdan yeridən həyət olan evin önü olan panoraması Bura nisbətən digər otaqlar nisbətən biraz tünd rəngə üstünlük verilib, oxşarlıq olmasın deyə. Və əziz müştərilər, bura da yuxarı otaq üçün geniş hamam otağı və ayxa oosu ilə birlikdə. Burada eyni qayda. Çox yüksək səviyyəli təmir olunub, tavan iç hissəsi çox hündürdür və zövqə oxşayandır. Və koridorun baş hissəsində yenidən balkon hissəmizə yol var keçək bura zəhmət olmasa. Və bura da eyni qayda. Çox gözəl. Həyətə olan yaşılama panoramamız və orada pisetka hissəmiz. Əziz izləcilər, kupçalır, ev axtaranlar. Bu ev tam sizin axtaran ev ola bilər. Yaxından baxmanız məsləhətdir. Biz geniş plana göstərdik. İnşallah növbəti çəkilişmiş olacaq. Lüstrdən, xona bebelindən sonra o hamısı olacaq. İstəsəz siz öz zövqünüzə görə bunları təyin eləyə bilərsiniz. Bu görünən işlər çox yüksək e, tikintilə anlayışı olan dostlarımız tərəfindən həyata keçirilib. Evin tikilişi əvvəlcədən olunub. Qalan bütün e, hər şey dizaynerlər və memarlar tərəfindən quraşdırılıb, yəni ideya verilib. Əziz izləyicilər, evimizin ilkin start qiyməti 245.000 manatdır. Real alıcıya inşallah ki cüzü endirim olunacaq. Diqqətinizə təşəkkür edirəm. Sağ olun, sağ olun.